İlk önce esası ulu önderimiz Heydər Əliyev tarafından koyulmuş polis işçilerinin peşe günü bayramı münasibetiyle Respublikanın eləcə də Cəlilabad rayon polis işçilerini səmim qəlbdən təbrik edirəm. Onların bu çətin lakin şərəfli peşələrinin davam etdirilməsində uğurla çalışan, yeni-yeni və uğurlar əldə etməyini arzulayıram. Çox təəssüf ki, mən bugün zərər çəkən qismində danışıram. Məlumat üçün bildirirəm ki, mənim yaşadığım şəxsi evdə bu ilin fevral ayının 16-sında bir qrup cinayətkarlar tərəfindən həyətin giriş qapısını və yaşadığım evin kiçik pəncərəsinin dəmir barmaqlıqlarını xüsusi əvvəlcədən hazırlanmış dəmir alətlə qıraraq evə soxulmuşlar və evdə qarət işi aparılmışdır. Mənə külli miqdarda maddi və mənəvi ziyan vurulmuşdur. Bu səbəbdən mən həmən andaca Cəlilabad rayon Daxili İşlər Şöbəsinə şikayət ərizəsi verdim və həmin saatda da, həmin dəqiqədə də cinayət işi açıldı və bu işin tədqiqatı davam etdirildi. Mən bugün bu əlamətlər gündə bu işin açılmasını Daxili İşlər Şöbəsindən mənə məlumat verdilər. Mən Daxili İşlər Şöbəsinə getdim. İçəri girəndə mən gördüm ki, məndən çox Cəlilabad rayon Daxili İşlər Şöbəsinin rəisi polkovnik Namiq Cəmalov, əməliyyat şöbəsinin müdürü Nuriyev Səfər, əməliyyatçılar Akşin və Nəbi və digər əməliyyat qrupu işçiləri böyük sevinç içərisindədirlər. Bu məndə böyük qürur hissi doğurdu və mən bir daha başa düşdüm ki, bir daha mənə yəqin oldu ki, mənim polisim məni qoruyur. Cinayətkarlar tapılmışdır. Mən bu münasibətlə Respublika rəhbərliyinə, Daxili İşlər Nazirliyinə, Daxili İşlər Nazirliyinin Cəlilabad şöbəsinə və bu işdə, bu oğurların tapılmasında fədakarlıq göstərən əməliyyat işçilərinə dərin minnətdarlığımı və razılığımı bildirirəm. Çox sağ olun.